Bugündən Azərbaycanın bütün təhsil müəssisələrində tədris distant formada start götürüb. Pandemiya şəraitini nəzərə alaraq ümumtəhsil pilləsində təhsil virtual məktəb platforması çərçivəsində video konferanslar şəklində təşkil olunub. Eyni zamanda televiziya üzərindən teledərslərin yeni cədvəli də açıqlanıb. Təhsil sisteminin informasiyalaşdırılması idarəsinin şöbə müdiri Fidan Nəcəfova deyir ki, 2 həftə ərzində müvafiq hazırlıqlar yekunlaşıb. Bütün təhsil müəssisələrində mövcud şərait araşdırılıb. Dünəndən etibarən virtual məktəb platformasının Microsoft Teams proqramı üzərindən Azərbaycan dilində versiyası da istifadəyə verilib. Məhdud internet imkanları nəzərə alınaraq cəbhə boyunralılar istisna olmaqla digər regionlarda şagirdlərin distant təhsilə cəlbi üçün bütün imkanlar yaradılıb. Eyni ilə rayon təhsil şöbələri rəhbərlərinə və Bakı Şəhər Təhsil İdarəsi üçün mövcud şəraitdə statistikaların əldə edilməsi üçün əlavə funksionallıq yaradılıb ki, bu funksionallıq üzrə hər bir müvafiq struktur rəhbərlik etdiyi təhsil müəssisələrində mövcud şəraiti, qoşulma sayını və onlayn dərslərin gedişini izləyə biləcəklər. Mövcud şəraitdə nəzərə alsaq ki, mart ayından bu proses davam edir. Artıq 6-7 aydır ki, şagirdlər təhsildən uzaqdadılar. Yəni məsləhətdir ki, əgər internet problemi yoxdursa, cəbhə şəraitindən uzaqdadırsa və ya ərazidə internet problemi yoxdursa, onda onlayn dərslərdə şagirdlər davam etdirsin. Çünki bunun nə qədər davam edəcəyi hal-hazırda bilinmir. Bildiyiniz kimi verilən qərarın son tarixi elan olunmayıb. Yəni bu qeyri-müəyyən bir vaxta qədər davam etməsi nəzərdə tutulur. Ona görə onlayn dərslərdən daha çox istifadə etməyi çağırırıq biz.